Susayım. Bu, beşer tarihinde bu büyük peygamberlerden ile biridir. Burada müxtəlif əl işləri var. Yəni zəhmət olmasa buyurun. Bakıdan sizə görə gəlmişik mən. Gəlin. Mən gəlin. Hə. Zəhmət olmasa. Buyurun. Bunlar hazır qəşəngdir. Çox bizim xalça naxışlarımızı istəyirlər ki, götürsünlər. Bildiniz kimi demək istəyirəm. Amma biz xalça naxışlarını uşaq xalçalarına eləyirik. Uşaqlar indidən bilsinlər ki, onlar kim. Bizim qədimi. Biz yaşasız. Summer wear or winter wear? Bunlar bilmərəm mən sən mənim. Summer wear or winter wear? Bu, necə? Bayram mübarək ballardan. Winter wear or summer wear? Because it's wool, but it's quite skimpy out there. Maybe, yeah, winter wear. Ne deyir? Bu hansı vaxt geyinmək? Winners, yeah. Bu hər zaman, hər zaman. Yayda da, payızda da olur, geyinmək olur. Bunun altından da bir şeyler olur da, ben giyinirler. Bunu onun üstünden giyinirler, bezel içimi de. Yani bu Xəzər dənizi. Kızım bir zahmet olmasa tribut edeyim. Bu bizim Xəzər dənizi. Güzel, güzel. Güzel. Bu bizim giyinirler Hindistan'da. Yes, yes. Gəlin bura. Rama, onlarınki sari, sari. Sari. Hə. Bu saridən. Hə. Buna qurama deyirlər, qurama. Qurama adı. Bəli, qurama. Deməli, bu oturmaq üçün, yəni o belə döşək kimi müxtəlif yerlərdə oturmaq üçün bir isə. Yəni artıq ki, parçalar yoxdur, köhnə parçalar yoxdur, onu atmırlar. Onlar, yəni bu cür, məsələn, deyək ki, yerlər hazırlayırlar. Ə, bu oturmaq üçün. Bəli, bəli, onun üstündə oturmaq üçün. O çayınızı üstünə zadına qoyanlar. Burada bizim Axuda, Bakı kəndə, 2500 il bundan əvvələ ait bir adı Nərgizabadı, Ellenizm dövrünə aiddir, Ellenizm, Hellenistik periyodu. Və bu tapılan bu keramika, demək olar, hamısı buradan aşkar olunub. Məsələn, deyək ki, belə bir quşun ağzı formasında, yəni böl, quşun ağzı formasında su qabıdı, yəni. Süd qabı, süd qabı. Bu olsa paramilin dediyi stadium somewhere, süd qabı. Həmşə bunları haqqısını maşə edirsiniz. Bəli, bəli. Bu yeni tapılıb. Professor Vəli Əliyev keçən il burada bir ekspedisiya, yəni təşkil eləmişdi. O aşkar edir. Biz arkeologistdir. Və buradan tapılan, düzdür bu parça-parça tapılır, bunlar qəbirlərin yanına qoyulur da. O kubok formasındadır belə. Bunlar demək olar ki, ancaq bu ərazidən tapılır. Başqa yerdən tapılmır. Yani. Bu da onun bir hissəsidir yəni. Burada isə bizim kitablarımız var. Kitablar. Bu bizim Profesör Qafar Cəbiyevlə bir yerdə bir Muradxan dəfinəsi. Bu bir dəfinə aşkar olundu. Yəni onun deməli aşkar olunmuş ingiliscəsi də var bunun. Hamısı burada yəni olmuş onların çap variantlarıdır. Mən bunları sizə hədiyyə edəcəm, yoldaşlar götürərlər. Burada bu kənd haqqında tərəkəmə folkloru, bizim bu tərəkəmə obalarının folkloru ilə yenə bizim məktəbin direktoru Sabit müəllimlə bir yerdə belə bir folklor kitabı hazırladı. Sonra bu bizim yeni çıxan kitablarımızdır bunlar. Bunları, bu da yenə bu kənd haqqında bu axtaçılar. Bizim bu kənd 13-cü əsrdə, yəni bu oba 13-cü əsrdə Monqolların ki yürüşü olan vaxtı bu bölgəyə gəlib verir. Aha, this village is 13th century. In Chengiz period. Yes, and we are now here. Thank you. Yes, thank you. This for you. Thank you so much. And yes. Son, go and keep it in the stand, eh? We'll pick it up later.
Çox sağ olun. Proqramı başlamaq istəyirik. Yəni inşallah, yəni bizə proqramı başlayır. Cavan 2019. iPhone 4 2019-un çobanıdır. Bura çəkin bura. Nə oldu bə? Traja. İstəyirik yavaş yavaş başlayaq. Milli keçmişimizi yaşatmaq üçün təşkil olunan 4-cü Beynəlxalq Tərəkəmə Çərşənbəsi Folklor Festivalına xoş gəlmişsiniz. Və rəsmi açılışı üçün zəhmət olmasa himnimiz səslənsin. Azərbaycan kompozisiyası, canlı ifa və incilər rəqs qrupunun milli geyim nümayişi, müəlliflər, modelyer Laləndar Novruzova, xoreograf Rasimə Əhmədova, buyursunlar. Nəğməm ilə bir də keçim öz diyarından, bol bəhrət, muğan düzü, mil düzü, şirvan düzü, gəl gəl deşən Azərbaycan. Qızlar düzüm düzüm kür qırağında Min gül açır gəncəmizin hər budağında Dost ellər Qarabağında qarlıdır Gənc ölləri bu torpağın xoş baharlıdır Bol bəhrəli bulan düzü, mil düzü, şirvan düzü Gəl, gəl, dirşən Azərbaycan Çiçək, hər mahal
halından. Öz yurdunun doymaz ürək yüzmü salından. Bol bəhrəl qulan düzüm, il düzü, Şirvan düzü, gəl gəl düşən Azərbaycan. Gər güllər və halıdır, göy göl və səfalıdır, hər yanı gülşən Azərbaycan. Çox sağ ol. Azərbaycan Respublikasının müxtəlif bölgələrindən olan milli geyimlərimizi bugün sizə İncilər rəqs qrupu təqdim etdi. İncilər rəqs qrupu miras mədəni irsin öyrənilməsinə kömək ictimai birliyinin nəzdində fəaliyyət göstərir. Milli geyimlərimizin bərpası və təqdimatı Laləndən xanım Novruzovaya məxsusdur. Rəqsin quruluşunu isə bizim xoreoqraf Rasimə xanım Əhmədova hazırladı. Zəhmət olmasa alqışlayın bizim gözəl xanımlarımızı və bizim milli geyimlərimizi. Novruz bayramınız mübarək olsun. Qonaqları hamısını salamlayıram. Hər kəsin gözü aydın, xeyirli illər olsun deyə Fariz müəllimi təbrik edirəm. Və mədəniyyətlərin təbliği və xalq yaradıcılığı dəstəyi ictimai birliyin sədri kimi Laləndər Novruzova kimi, vətəndaş kimi mən çox fəxr edirəm burada iştirakçıyam və əlimizdən gələni sizlərə təqdim etməyə hazırıq. Sağ olun. Qəsə deyil, bizim mirasımızın üzvləridir, könüllülər. Və ilk söz üçün dəvət edirik Aqsurayın icra başçısının sədri cənab Ənvər Seydəliyev, buyursunlar. Hörmətli tədbir iştirakçıları, hörmətli gəli cəmatı, hamınızı salamlayıram. Bu günlər ölkəmizə bahar gəlir, Novruz bayramıdır. Bayram münasibətlə sizlər hamısını təbrik edirəm. Sizlərə can sağlığı, uğurlar arzu edirəm. Arzu edirəm ki, həmişə gününüz xoş olsun. Bugün Fariz Xəlilinin rəhbərliyi altında 4-cü Beynəlxalq Tərəkəbə Festivalı yenidən öz işinə başlayır. Burada xarici ölkənin nümayəndələri iştirak edir. Burada Hindistan Respublikasının səfiri bugün bu tədbirdə iştirak edir. Mən bütün Aqsurlar adından Cənab Səfirə öz minnətdarlığımı bildirirəm ki, bugün Cənab Səfir bu günləri gəlib bizim tədbirimizdə iştirak edir. Bugün bu tədbirdə Azərbaycanın görkəmli alimləri iştirak edir. Mən onların hamısını salamlayıram, hamısına xoş gəlmişsiniz deyirəm. Fariz, işiniz uğurlu olsun. Sağ olun. Ben Azərbaycanda olan nümayəndələr də var. Azərbaycanla Hindistan arasında iqtisadi, mədəni əlaqələrin tarixi çox qədim dövrlərdən başlayır. 2014-cü ildə mədəni irsin öyrənilməsinə kömək ictimai birliyinin də təşkilatçılığı olduğu və Delhi'də keçirilmiş 3-cü beynəlxalq Türk incəsənəti tarixi və folkloru sempozumunda keçirilmiş və tədbir zamanı dinlənilən məruzələrdə də ortaq dəyərlər vurgulanmışdır. İcazənizlə bugünkü festivalda iştirak edən Hindistan Respublikasının Azərbaycan Respublikasındakı fövqəladə və səlahiyyətli sərfiri cənab Bavit Luk Van Lalvagnanı dinləyək və onu dinləyəndən sonra səfrimizin hədiyəsi olan ring rəqsini sizə təqdim edəcəyik. Namaste to all of you. On the outset, I would like to congratulate the mayor of this beautiful city, all his colleagues for organizing such a beautiful festival, the 4th International Tarakama Charsanba Folklore Festival. And I would also like to thank the mayor and his team for inviting me and my colleagues
from the Embassy of India to participate in this very important festival. I bring greetings from the people of India as we celebrate this very important festival. Nowruz, like in Azerbaijan, in India also, is one festival which is celebrated with great enthusiasm by some members of our community. It is a reflection of the deep cultural connections between the two countries. So when we celebrate these, we celebrate the relationship between India and Azerbaijan. Hamınızı salamlayıram. Nowruz bayramınız mübarək olsun. Mən bu 4-cü beynəlxalq Tərəkəmə Çərşənbə Festivalının təşkilinə və bu bayramın təşkilinə bizi dəvət etdiyi üçün Ağsu Şəhər İcra Hakimiyyətinin başçısına və həmçinin həmkarlarına təşəkkürümü bildirmək istəyirəm və sizi bu bayram münasibəti ilə təbrik etmək istəyirəm. Bu Nowruz bayramı həmçinin Hindistanda da qeyd olunur. Hindistanda olan bir qrup cəmiyyət tərəfindən bu bayram qeyd olunur. Bu bayramın Hindistanda da qeyd olunması bizim ölkələrimiz arasında, xalqlarımız arasında olan mədəni bağların, əlaqələrin olmasından xəbər verir. Mən həmçinin də sizə öz xalqımın salamlarını gətirmişəm. Today we take this opportunity of our presence here to bring along with us some exhibits on our great leader, the father of our nation, Mahatma Gandhi. Mahatma Gandhi was the leader of our freedom struggle. Although he passed away almost more than 70 years ago, his legacy, his teachings, his principles continue to be to influence the world today. Today, although Mahatma Gandhi is a leader of India, he doesn't belong to India alone. He belongs to the world. He belongs to all of you. He belongs to everybody who practice brotherhood among mankind. Therefore, we brought the exhibits along today, and we hope you'll be able to go and see some of the exhibits that are being displayed at the back of this area. Biz bugün bu imkandan istifadə edərək burada həmçinin Hindistanın böyük lideri Mahatma Gandhi haqqında sərgini, yəni sizə kiçik bir sərgi nümayiş etdiririk. Mahatma Gandhi Hindistanın azadlıq mübarizidir və yalnız o Hindistana deyil, həmçinin də bütün dünyaya məxsusdur. Öz sülh haqqında, qardaşlıq haqqında və s. fikirlərinə görə 70 il əvvəl, bundan əvvəl, yəni dünyadan getdiyinə baxmayaraq, onun hələ də ideyaları, fikirləri, onun tərəfindən qoyulan dəyərlər bu dünyada yaşayır və mən ümid edirəm ki, sizin həmin o bu ərazidə olan həmin o sərgiyə baxmaq imkanınız olacaq. India and Azerbaijan enjoys friendly relations based on our long-standing historical and cultural ties. Today, as I was coming in, the mayor briefed me about the various economic opportunities here. We're exploring all economic opportunities, cultural opportunities with various cities and towns of Azerbaijan. And I'm very sure that today will be the beginning of that relationship. And if any one of you have any proposal to make to us, you are always available at the embassy and we look forward to interacting with you. Hindistan və Azərbaycan arasında mədəni tarixi bağlara əsaslanan uzunmüddətli əlaqələr mövcuddur. Cənab icra başçısı mənə bugün burada rayonun iqtisadi imkanları haqqında məlumat verdi və biz bəli düşünürük ki, bu bizim iqtisadi əməkdaşlığımız üçün tədqiq olunmalı, araşdırılmalı bir çox sahələr var və əgər sizin hər hansınızın bu məsələlərdə əməkdaşlıq üçün hər hansı bir təklifiniz varsa, buyurun bizə yaxınlaşın və bunu bildirin. Let me end by wishing you once again a very happy Nowruz, a fun filled with happiness, health to all of you and to your families. Thank you. İcazə verin, mən çıxışımı sizin hamınızın Nowruz bayramını bir daha təbrik edərək yekunlaşdırım. Hər birinizə, ailənizə sağlamlıq, xoşbəxtlik arzularım. Ama çek ki yapacağım kalsın.
Hərəkəmələri cəmiyyətinin sədri Hacı Mahmud Alimxanov. Buyurun. Assalamu aleykum. Mən qədim Azərbaycan şəhəri Dərbənddən və Dərbənd rayonunda 10 para tərkəmə kəndlərindən sizə salam gəlir. Dərbənd həmişə Azərbaycanlı. Biz onda yaşayan Azərbaycanlılar, tərkəmənlər fərq eləyirik. Biz Azərbaycanlıyıq. Bugün də onda tezə tərkəmə cəmiyyəti qurmuşuq biz. Öyrənməyə gəlmişik. Faiz mənimdən. Allah sizi, ömrünüzü uzun eləsin. İşlərinizi uyğun eləsin. Çox iki günlük burada. Elə gözəl bizi qarşılayıblar. Dima sözüm yoxdur. No bir sözüm var. Rayon başçısına, Ənvər müəllim, sizdən bir xahişim var. Bu insanlar üçün bu yolu bir dağı ilə. Güzel. Biz gələk düz maşınlarımızla. Sağ olun. Bayramımız mübarək olsun. Çox sağ olun. İndi isə sözü veririk Aksu Arxeoloji Ekspedisiyasının rəisi Profesor Qafar Nəbiyevə. Buyurun. Cəbiyevə. Cəbiyevə.
bayramınız mübarək olsun, əziz insanlar, əziz qonaqlar. Dünyada çoxsaylı xalqlar yaşayır və bütün xalqların hər bir özünə məxsus tarixi, mədəniyyəti, ənənələri var. Və hər bir xalq üçün özünün tarixi də, mədəniyyəti də, ənənələri də çox əzizdir və müqəddəsdir. Azərbaycan xalqı da bu cəhətdən istisna deyil. Azərbaycan ərazisində insanların məskunlaşmasının 2 milyon ildən artıq tarixi var. Bu deməkdir ki, bizim xalqımızın mədəniyyəti, ənənələrinin, o cümlədən Novruz ənənələrinin tarixi milyon illərə gedir. Və sıravi bir, kiçik bir kəndin timsalında, kəndin sakinlərinin timsalında hər biriniz bir daha şahid oldunuz ki, Novruz ənənələri burada yaşayır və qeyd olunur. Baxmayaraq ki, Azərbaycan neçə illərdir müharibə şəraitindədir, torpaqlarımız düşmən torpağındadır, amma xalqımız özünün qədim ənənələrini, adət ənənələrini, bayramlarını da unutmur. Bir tərəfdən cəbhədə ordu daim həlledici döyüşlərə hazırlaşır. Xalq cəbhədən yeni xəbərlər gözləyir. Digər tərəfdə isə Azərbaycan xalqı öz bayramlarını qeyd edir. Və Novruz bayramı da bizim belə tarixi və müqəddəs bayramlarımızdandır. Novruz təbiətin oyandığı bir gündür. Ağacların, həyatın qaynadığı bir dövrdür. Bu günü bütün əsrlər boyu hər kəs bayram edir və inşallah bundan sonra xalqımız belə bayramları daha şən əhval rüyədə qeyd etmək əzmindədir. Hər birinizi bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Təşkilatçılara təşəkkürümü bildirirəm ki, bu festivalı artıq ənənəvi hala çevirmişlər. Qonaqları da bir daha salamlayıram və onlara da hər birinin elində, obasında hər zaman bayram şənlikləri, bayram süfrələri olmasını arzulayıram. Sağ olun. Çox sağ olun, qonaqlar. İran Aşıqlar Birliyinin sədri Aşıq Səlcuq Şahbazi. Buyurun. Salam böyük kəlmədir. Salam ilahidən gəlmədir. Ona görə ilahiyə üst tuturuq və sizin qulluğunuza cənablar, xanımlar, hamıza təşəkkür edirik, salam deyirik biz. Fariz müəlliminlə bir, onlar bir üç il bundan əvvəl tanış olduq. Mən İran Aşıqlar Birliyinin rəhbəri kimi və qurucusu kimi axtarardım elə bu təşkilatçı adamları ilə bir ünsiyyət qurum və mədəni fərhəngi işlərimizi